Bir yağışın damcaları olmuştu o seninle. Sonra biraz söz, biraz ses. Ancak senden başka hiç kez, hiç kez susmadı bu kadar. Hiç kim bu kadar uzağa çekilip, bu kadar yakında kalabilmedi. Hiç kim bu kadar yakına gelip, o kadar uzağa dalabilmedi. Mən heç kimi nə bu qədər yaxına, nə o qədər uzağa buraxmadım. Heç şeytan da məni bu qədər satın ala bilmədi. Əllərin bir ömür xatırlamağa yetəcək. Adın bir ömür gizlənəcək başqa hərflərin arxasında. Dodaqların bir ömür sustura biləcək göy üzünü. Mən də susmağı sevmirdim. Mən də susmağı sevmirdim amma səndən sonra heç sustura bilmirəm özümü. Heç sustura bilmirəm özümü. Bilmirəm.